Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Neçə müddətdir ki, səsimlə əlaqədar sizinlə video çəkib paylaşa bilmirəm. Üzürlü sayın, hələ də səsim düzəlməyibdir. Bugün mən Azərbaycanın milli şirniyyatı olan şəkər buranı hazırlayacağım. Hazırlamaq üçün 1 kilo undan istifadə edirəm. Onu mütləq şəkildə bu cürünə ələmək lazımdır ki, içində olan nəmişliyi aradan qaldırsın. Və bir ədəd vanil əlavə edirəm. 1 yemək qaşığı da şəkər tozu əlavə edirəm. Halallıq üçün isə 1 cimdik duz əlavə edirəm. 400 qram otaq temperaturunda əridilmiş kərəyağını əlavə edib kənara qoyuram. ₺350 xamanın üstünə 3 yumurtanın sarısını əlavə edib yaxşıca qarışdırıram. Çay qaşığının ucuzunda bir azcənə maya əlavə edib, 2 çay qaşığı da ilıq su əlavə edib yaxşı qarışdırıram. Hazırladığım mayanı da xamanın içərisinə əlavə edirəm və təkrar xamanı birlikdə qarışdırıram. Kənarda gözlətdiyim unla yağı isə bu cürünə un masalına gətirəcəm əlimlə. Gördüyünüz kimi yağla un bir-birinə yaxşı qarışıb un masalına gəldi və xamanı da əlavə edib xəmiri yoğurmağa başlayacağım. Gördüyünüz kimi bu cürünə bərk xəmir yoğuruldu. Artıq xəmir hazırdır. Xəmiri indi isə dəzgahın üzərinə əlavə edib bu cürünə rulon şəklində gətirirəm bu formada. İki hissəyə bölürəm xəmiri. Təkrar rulon halına gətirib kündələr kəsəcəm. Mən kündənin birini 43 qramdan tutdum. Kündələdiyim xəmirləri padunsun içərisinə yerləşdirib bir salofan geyindirib üzərinə soyuducuda da bir saat aşağı gözündə saxlayıram. Kündələr soyuducuda dinlənənə qədər içliyi hazırlayıram. İçliyi üçün 600 qram fındığı bu cürünə üyüdürəm. 400 qram da şəkər tozu əlavə edirəm. Və bir çay qaşığı da üyüdülmüş hil əlavə edirəm. Hili özüm evdə üyütmüşəm. Siz də çalışın ki, üyüdülməmiş hili alıb özünüz evdə üyüdüb əlavə edəsiniz. Onda həm qoxusu gözəl olacaq, həm də dadı. Kündələrim artıq soyuducuda 1 saat dinləndikdən sonra çıxardıram. Gördüyünüz kimi bərk alınıb kündələrim bu cürünə. İndi isə yaymağa başlayıram. Çalışın ki, yaydığınız xəmirlər eyni ölçüdə olsun. Bir də ki, çox nazik olmamasına diqqət edin. Mən kündələrimin hamısını yayıb bitirdim. Yaydığım xəmirləri isə bu cürünə üst-üstə yığıram. İndi isə ləpə əlavə edirəm. Ləpəni əlavə edərkən xəmirə diqqət edin. Xəmirin alt hissəsinin üst hissəsi ayrı olur. Bir az qırış tərəfi içdə qalmalıdır. İçli əlavə edilən tərəfə olmalıdır. Mən bir xörək qaşığı, bir də yarım çay qaşığı içli əlavə edib bu cürünə büküb bağlayıram. Mən kənarını bağlayarkən heç bir şeydən istifadə etmədim, nə sudan, nə yumurtağından. Əgər sizdə çətinlik gəlirsə, çətin olarsa, yumurtağından və yaxud da ki, bir az da sudan istifadə edə bilərsiniz. Xəmirləri doldurarkən o dəqiqə bükmək lazım deyil, kənarını burmaq lazım deyil. Bir az kənarda gözlədirsiniz, xəmir özünü tutsun deyə. Xəmir bərkiyəndə həm buruğu, həm naxışı yaxşı qalır. Bu cürünə kənara düzürəm. Və indi isə bükməyə kənarını burmağa başlayıram. Mən həm sol əldən, həm sağ əldən bükə bilirəm. Yəni, hər cürə bükmək olur. Sizə hansı rahatsa, o cürünə bükün. Şəkər buranı burarkən kənarını, bu cürünə xəmiri tutub barmaqlarınızın arasına bir az sıxıb içəri tərəfə qatlayırsınız. Xəmiri dartmağa ehtiyac yoxdur. Gördüyünüz kimi bu buruğu sağ əldən bükürəm. Bu sağ əldən bükdüyüm buruqdur. İndi isə sol əldən bükməyə başlayıram.
Gördüğünüz kimi eyni ilə bu qaydada dediyim kimi xəmirləri barmaqlarınızın arasına biraz sıxıb içəri tərəfə qatlayırsınız. Heç də çətin bir şey yoxdur burada. Şəkər buranı büküb qutardıqdan sonra kənarının düzlüyünə fikir vermək lazımdır. Bu cürünə əlimlə düzəliş verirəm mən. Biçdiyim şəkər buraları indi isə üstünə naxış vururam. Bu cürünə sıx naxış vurulmalıdır. Naxış vurarkən vurduğumuz naxışların ağzaza gəlməyinə diqqət etmək lazımdır. Aralı qalmamalıdır, sıx olmalıdır. Bir sıra aşağı, bir sıra yuxarı. Bu cürünə əyri formada. Qeyd edim ki, mənim naxış vurduğum maqqaş 16 dişlidir. Mən şəkər buralarımı artıq naxış vurub bitirdim. İndi isə soba listinin içərisində yağlı kağız sərib bu formada yerləşdirib iynə ilə deşirəm ki, içərisində hava qalmasın. İndi isə şəkər buranın üstü üçün gül kəsirəm. Bu cür aparatlar tort ləvazımatları olan yerdə satılır. Gördüyünüz kimi bu cür güllər kəsib hazırlayıb kənara yığıram. Sonra isə yumurtanın ağına batırıb şəkər buranın üstünə düzürəm. Artıq güllər düzüb qutardıqdan sonra öncədən isitdiyim 130 dərəcə sobada bişməyə qoyuram. Təxminən 40 dəqiqə bişir. Sobadan sobaya da fərq var. Mən sobam gec bişirdiyi üçün bu qədər sahada bişir. Artıq gördüyünüz kimi şəkər buralarım bişibdir. Çox gözəl, çox mükəmməl alındı. İnşallah ki, sizlər də bişirərsiniz. Bişirən hər kəsə nuş olsun deyirəm. Və hər kəsin qarşıdan gələn Novruz bayramını təbrik edirəm. Allah süfrələrinizi bol, bərəkətli ruzul etsin inşallah. Ocağınız həmişə yanar olsun, qazanlarınız da qaynar olsun inşallah. Kanalıma dəstək olmaq üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonuncan izləyin. Videomu yaxınlarınızla bölüşüb paylaşın. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.